Ön cəbhədə vuruşan oğlu sağ-salamat qayıdarsam, onun qarşısına dizin-dizin, sürünərək gedəcəyini əhd edən bir ana düşünün. Bəli, şükürlər olsun ki, bu ananın övladı cəbhədən sağ-salamat qayıdır. Və o da əhdinə sadiq şəkildə oğlu gələn yolları öpərək ona doğru dizin-dizin irəliləyir. Bu təsirli mənzərə hər kəsin sevinç göz yaşlarına səbəb olur. Da.